2700'dən çox şəhid ailəsinə ödənişlər edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə, Prezidentin aylıq təqaüdünün, müavinat və pensiyaların təyinatı işləri davam edir. Xəbər veririk ki, fond artıq 110 mindən çox şəhidin 2700-dən çox ailə üzvünə həmin sosial təminat növləri üzrə sosial ödənişlərin təyinatını həyata keçirib. Hazırda da davam edən proses şəhid ailələrinin üzvlərinin heç bir müraciəti olmadan elektron qaydada proaktiv şəkildə aparılır. Aparılmış təyinatlar barədə şəhid ailələri məlumatlandırılır. Nazirliyin vəzifəli şəxslərinin şəhid ailələri ilə mütəmadi görüşləri də davam etdirilir. Bir çox hallarda bu görüşlər zamanı təqaüd kartları şəhid ailələrinə elə öz ünvanlarında təqdim edilir.